Ey, vəziyyət bərbaxtı, bax, yetişmişəm sənin hər vaxtına ki, bu rapin atası sizsizsə bilin, götürmüşəm onu mən övladlığa. Heç kimə hörmət yox ha, düşün ki, diktator əlbət soxar və nə qədər egoyla danışacaqsınızsa saracaq o qədər işlər poxa. Üç dənə ingiliscə söz bilirsiniz, elə bilirsiniz ki, burada kursuz, burada dursun ki, yazdığım hər şey qulağını buranda qoyma bulsun. Etdiyin hər şey fame üçün, çünki həyatda bu sənin tək gücündə, elə YouTube-da sadəcə baxış gəlsin ki, özünüzü verərsiniz onda pulsuz. Ey, gələn də sənə, heç vaxt səninlə dirəşmədim. Mən geri gəldi ki, respect də attım və heç vaxt birinizə ilişmədim. Afrepin atası ova olardız ki, dinləyici bilətə pul tapmayan da 10 min alıb təşkilatdan sonra pulsuz edərdiz girişləri. Yo!